Gəlmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu yarı, el bilir ki sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılarım könül candan. Azərbaycan, Azərbaycan. Mən Gülşah, sən Mirana, odur ki bağlıyam sana. Hangi səmtə, hangi yana, nə etsam da yuvam sənsən, elim, günüm, obam sənsən. Fəqət səndən gel düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dəm düşəndə, boğar aylar dərməni, qınamasın edərim. Dağların başı qardır, ağartmayan buludlardır, böyük bir keçmişim vardır. Bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin. Sıra dağlar, cəndərələr, ürək asan mənzərələr, ceyran qasan cüyürmələr, nə soxdur oynağın sənin, aranın yaranın sənin. Keç bu dağdan, bu aramdan, Astarədən, Lənkərandan, Afrikadan, Hindistandan qonaq gəlir bizə düşlər, sizin əlindən qurtulmuşlar. Bu yerlərdə limon sarı, əyir salır budaqları, dağlarınız dumaq qarı, yaranmışdır qarlı qışdan, bir səngər gül yaranışdan. Lənkəranın gülü rəngdək, yurdumuzun qızları tək, dəblə çayı tök ver görək, anamın dilbər gəlini, yadları atma əlini, sarı sümbül bizim çörək, pambığımız çiçək-çiçək, hər üzümdən bir şirə çək, səhər-səhər ac qarnına, qüvvət olsun qollarına. Min qazaqda köhnən ata, yalmanına yata-yata, atqan tərə bata-bata, göy yaylaqlar belinə qal, kəpəz dağdan göy görəmə. Ey azad gün, azad insan, doyunca iç bu bahardan, bizim xallı xalçalardan, sarçınarlar kölgəsinə, alqış günəş ölkəsinə. Könlüm keçir Qarabağdan, gah bu dağdan, gah o dağdan. Axşamüstü qoyuzatdan, havalansın xanın səsi, Qarabağın şikəst səsi. Bir dön bizim Bakıya bax, sahilləri çıraq-çıraq, buruqları hayqıraraq, nərə salır boz sözlərə, işıqlanır hər dağlara. Nazlandıqca sərin güləş, sahillərə sinə gələk, bizim Bakı, bizim ürək, işıqdadır qüvvət sözü, səhərləri ülkər gözü. Gözəl vətən odur ki sən, al bayramlı bir səhərdən, ilham alsın yarandıqla, gülür torpaq, gülür insan, qoca şəhrin qapısı. Yerdən ayağını quş kimi üzüb, yel kimi dartılıb ox kimi süzüb, yenə öz sürüsün nizamda düzüb, baş alıb gedirsən hayal ceyran. Əzəldən meylini salıb çöllərə, bəxtini tapşırdın bizim ellərə, o qanır gözlərin düşdü dillərə, dişlərin oxşayır mərcan ceyran. Bir məsəl qalmışdır ata-babadan, uçarda turacdır, qaçarda ceyran. Bir mən deyirəm ki, hüsnünə heyran, şöhrətin yayılır hər yana ceyran. Sükuta qərq olmuş ürəyim məmən, keçirəm yerdən, ulan çölündən, yanında balası yağış gölündən, əyilib su içir bir ana ceyran. Elə ki, sonbahar min busaq qurur, kolları, kosları yığıb uçurur, sıxlaşıb bir yerdə baş-başa durur, düşəndə çoğuna borana ceyran. 10 addım kənarda yatmayır təkə, gəzilir oylağa, baş çəkə-çəkə, gələn qaraltıdır, yoxsa təhlükə, bir özünə baxır, bir ona ceyran. Ovçu, insaf elə, keçmə bu düzdən. O çöllər qızını ayırma bizdən, qoyma ağrı keçirməyimizdən, qıyma öz qanına, boyana ceyran. Nə gözəl yaraşır, muğana ceyran. Hamınızı salamlayıram. Mən Səməd Vurğunun ana şeirini səsləndirirəm. Xahiş edirəm ki, sizdən də Səməd Vurğun anasını 6 yaşında itirib, bunu bilərək, dərk edərək bu şeiri dinləyin. Pek çocukdum, yerə gömdülər səni, həyata qanadsız atdılar məni. Bax, bax necə pozulub ömrüm gülşəni, həyat sənsiz mənə zindandır ana. Qoynunda bəslənir gözəl diləklər, layiqdir səcdəyə sənə mələklər. Neredesin? Neredesin gözlerim hep seni bekler. Bak evladım nasıl giryandır ana. Sen bir güneş idin, doğdun da battın. Yazık evladını qəmlərə attın. Bir cavab ver, hangi murada çattın torpaqlarda neçə zamandır ana. Bir ah çəksəm sensiz qopmaz mı tufan? Əzizim anacam, gözüm anacam.
yandırana. Yıxılıb payını öpmək istərəm, analıq mehrini görmək istərəm, səni görmək üçün ölmək istərəm. Təsəllim ah ilə fəğandır ana, təsəllim ah ilə fəğandır ana. Aha, baş əymir huzurunda bu. Yoxdur vicdanında qanun qoxusu. Şair, hökmüdarın huzurundasan. Bunu siz belə düşünürəm. Bəs baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanlı böyük heykəl. Qılınclar tutmuşub iş görən zaman neylər dediyiniz quru bir vicdan. Vicdan dedikləri bir həqiqətdir. Beşiyi yuvası əbədiyyətdir. Bəs zindan necədir? Qaranlıq zindan. Soyuq məzarı da zinnətdir insan. Aha, sınayırdım idrakınızı. Doğrudan bir şair görürəmsiz. Xoşbəxt tərq eyləmiş sizi yaradan. Dünyada qalacaq yalnız yaradan. Çox gözəl, çox gözəl. İnanın ki, mən sizin ruhunuzu sevdim ürəkdən. Göylərə baş çəkən bu şanlı saray, göylərin müsaatlı o ulduz, o ay, sizə tapşırılsın gərək bu gündən. Ancaq bir şərtim var. Buyurun görək. Gərək fars dilində yazsın sənətkar. Farsın Firdovsisi var, Xəyyamı var. Nə çoxdur onlarda böyük sənətkar. Azəri yurdunun oxuyan məndə. Az-az uydururam bir gələndə. Yaxşı, gələr götür bu inadından. Bu qədər naşükür olmasın insan. Aldada bilməmiş dünyanın varı, bir məslə beşiğiyle yaşayanları. Mən ellər bağında azad bir quşam, mən şana şöhrətə satılmamışam. Yaxşı da, sarığı kiçik bir ölkə. Bəlkə böyük bir dostluq yaratdı, bəlkə. Dayan, bu bağçanın hər bir bucağı neçə çiçək, neçə güllər bitirmiş. Sizin güldüyünüz o çoban torpağı, nizamilər füzullərləmiş. Dostlar, gəlin sizə bir danışım. Min bağın, bağçanın barı məndədir. Sinəm oylağıdır gözəlliklərin, hər sevən ürəyin yarı məndədir. Nə çoxdur qoynunda almalı bağlar, qüdrətim göylərin dilini bağlar. Meşəli dərələr, sal buzlu dağlar, dağların süd kimi qarı məndədir. İnsan bir uşaqdır, vətən bir ana, ömür bir çıraqdır, körü pərvanə. Yolun üstə bizim şivanə, gül astası, heyvası narı məndədir. İkizlər yurdudur, bu soqdan quşları, bu dağlarda qalmamış bir boran. Hər təzə çiçəkdən bir şirə soran, səhəyə qalbüzən ağrı məndədir. Çoxdur düzlərində otlar yardızlar, körpə şəmavamlar, iri qarpızlar. Murad başındakı oğlanlar qızlar, elin kamançası tarı məndədir. Ağdaşın pambığı çiçək-çiçəkdir, isti yanaqların narı məndədir.